Bir tutkalı faaliyetten sonra nihayet bayrağımızı dalgalandırdı. Kafirlerden azat edildi torpağımızı. Karşımızda bu dumanlı yerler var. İnşallah ki bu araziler dalacağız. Hasanullah. 0-2'nin. Kardeşler el eliyorsun. Bayrağım. Akışı bırakıyorum. Hayır oldu. Elhamdülillah. Elhamdülillah. Bize kısmet oldu. Elhamdülillah. Görmeyenler düşünsün. Biz gördük, biz geldik. Biz yaşadık. Bayrağımızı bugün 343 yükseldiğinden astık. İnşallah daha yükseklere asacağız. Hele ki sağır, heç birimiz etsin olmuyor, heç birimizin burnu da kan almıyor. Elhamdülillah. Sülü. İnşallah torpaqlarımızın hamısını azad edərik. Amin. Qarabağda qurban kəsərik inşallah. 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 Ağdamı fidolunu almışıq. Buradan da Kəlbəcərə də alırıq. Kəlbəcərə alırıq. Düşərik bura. Kəlbəcər ayağımızın altında düşür. Bəli. Artıq ayağımızın altında. Üzərimizə şeylə himaya gəlmiş. Öz elimiz, obamız, öz torpaqlarımız təbii ki. Bəli, bəli. O yerə keçəcək. Bəli, bəli. Bax, bax, canavarlar çiyələk yiyir. Qardaş, ilin bu vaxt çiyələyi kim tapar, ey? Bax, o çiyələyi göstər, Mayıs. Bizim məhsuldur. Bax, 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 Mayıs tutun. Biz də bir alıq kadra qalaq. Cavid qardaşdım, əximizdir, çeləyir. Azərbaycan torpaqlarının işğaldan azad olunması münasibətilə bığalar mənim üçün çiyələk dəkib. Bunları cənab Ali baş komandanımız elə belə yerə demirdi. İfti qovan kimi qovurub, bax. Bəh, bəh. Gör bizim üçün nələr qovurlar, heyvanlara bax. Olmalıb da, o sizin çiyələk tarlasına bax. Sivezi çiyələk başqadır, ha. Bostanlı bizim özümüzün. Qardaş, bizim oraya qələt edir.